Ermənistan İctimai Televiziyası dünəndən etibarən Artsax sözündən rədd edərək verilişlərində Dağlıq Qarabağ kimi təqdim etməyə başlayıb. Camaz Info məlumat verir ki, Ermənistanda H1 adı ilə fəaliyyət göstərən telekanal hava proqnozlarında ərazini Dağlıq Qarabağ kimi göstəriblər. Bu vaxtlara kimi Artsax olaraq təqdim edilən Qarabağ ərazisinin adını özünə qaytaran H1 telekanalının hərəkəti ermənilərin ürəyincə olmayıb. Etiraz edənlər deyirlər ki, bütün bunların hamısını başnazir Nikol Paşinyan edir. Etiraz edənlərin sözlərinə görə Paşinyanın özü də Bakının tələbini yerinə yetirir. Cəmanak qəzeti bununla bağlı paylaşır ki, H1 kanalının aparıcılarını qınamırlar. Onlar təbii ki, kanalın siyasətinə uyğun addım atırlar. H1 isə Nikolun atasının dükkanı kimi bir şeydir. İndi qalır Ermənistan telekanallarının Qarabağı Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Qarabağ iqtisadi zonası kimi təqdim edikməsidir. Bunu da etsələr, işlər tamamlanacaqdır. Yada salaq ki, son günlər Ermənistanın dövlət qurumları da Artsax sözündən rədd etməyə başlayıblar. Bildirək ki, bu ərəfələrdə Ermənistan Daxili İşlər Nazirliyinin rəsmi səhifəsindən Artsax sözü çıxarılaraq Dağlıq Qarabağ sözü ilə yazılıb.